Mayın 8-də Rusiyanın Perm şəhərində yanğın hadisəsi baş verib. Bu barədə Fövqəladə Hallar Nazirliyinə istinadən Rusiya mətbuatı məlumat verib. Məlumata görə yanğın aviasiya texnikumunun tikilməkdə olan binasında baş verib. Yanğın səbəbi və itkilər barədə məlumat verilmir. Bugün həmçinin Rusiyanın Altay vilayətinin Novaya Altaysk şəhərində yanacaq doldurma məntəqəsinin qaz balonlarının saxlanıldığı ambarda yanğın baş verib. Yanğın nəticəsində bir nəfər dünyasını dəyişib. Yanğının nə səbəbdən baş verdiyi açıqlanmayıb. Qeyd edək ki, son günlər Rusiya ərazisində yanğınların sayı kəskin şəkildə artıb. Это как так-то вообще?